Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Kərinin yuxarı Kürmanpur kəndi. Quliyev Səfər, Məmmətov. 3-cü qrup Qarabağdır. Mənim evim 22-ci günü axşam saat 19:00-da qısa qapamadan yanıb. Heç bir nümayəndə gəlib bura baxış keçməyib. Mən qalmışam küçədə, çöldə, bağ-bağa da, uşağım da, bax, 16 yaşında oğlum da, bax, burada küçədən zəhərlənib, bax, burada da qalmışam. Heç bir rayon nümayəndəsi gəlib bura baxış keçirtməyib, nə mənim vəziyyətimlə hal olmayıb. Mən də qalmışam, bax, bu vəziyyətdə. Baxın, gəlin bəl içəri. Hadisə necə baş vermişdi? Hadisə buradan baş verir, bax burada, qısa qapanmaz ki. Bax buradan baş verir. Buradan əşya buradan çıxartmamışam ben. Ən paltarım qonum qonşu verir. Bax, ən paltarlarımı qonum qonşu verir. Bax, çəkin, xarş edin. Bütün əşyaların hamısı yanır. Dövlət qurumlarından baxış keçirdiblər. Yo, dövlət qurumlarından fövqəladə gəlib, gəlib elə yazı pozu eləyib çıxıb gəldi. Bura heç nə düşmür. Hə, get, sən şeydən yuxarılardan kömək dilə. İcra başçısı hansı addım atdı? İcra başçısı. İcra başçısı hansı addım atdı? Heç bir addım atmayıb, baxış keçirməyib bura. Nə nümayəndə yollamayıb bura. 2 gündür biz qalmışıq bax burada. Ay, sus. Bax, qalmışıq verəm. Uşağım da o vəziyyətdə. Təxminən nə qədər ziyan dəyib sizə? Mənə təxminən dəyib 22 məbləğlə götürəndə 15 min manat. Əşya zatı da, əşya zatı. Əşya zatı 15 min. Xala demir, yanır, kürür, doğru yanır. Əsas tələbimiz hörmətli prezidentimizdən, xahiş edirəm. Mehriban xanımdan xahiş edirəm, təcili sürətdə mənə köməkli eləsinlər. Qalmışam, bax, belə. Lambirlər də əriyən, hə? Lambirlər də. Bəli, bəli, hamısı yanıb. Bax, bu formada. Mən Əliyev Təzəqiraqlıydı qızı. Mənim bizim evimiz qısa qapanmadan bir yarığın baş verib. Sizdən artıq təzədə xahiş edirəm. Bizim evimizə köməkli edəsiniz. Az yaşlı uşaq qapanmadan tüsüdən boğulub. Mən gəlir də sizə xahiş edirəm ki, bizim evimizə yardım edəsiniz. Uşaqlar çöldə qalıb. 5 məşələ imkanımız yoxdur. Yoldaşım Qarabağ əllidə. Çöldə qalmışıq. Uşaq xəstədir. Kömək gözləyirəm sizdən, xahiş edirəm. Prezidentimizdən, Mehriban xanımla, sizdən yenə də artıq tərcədə xahiş edirəm ki, bizə kömək göstərəsiniz. Buyurun, baxın. Yanğa səbəb, bu olub? Hə, qoruyucu burada vurulmuşdu. İşıq idarəsindən gəldirər qoruyucunu, apardılar, qoydular uzaq bir məsafəyə. Gəlin bəri. Yəni, əziz izləyicilər, göründüyü kimi Fizlur rayon icra başçısı, Fizlur rayon Fövqəladə Hallar Nazirliyi tərəfindən heç bir yardım olunmayıb, heç bir dəstək, kömək olunmayıb. Mən bilmirəm ki... Baxın, əzirəm, qapanmaya görün, evlə, onun arası Rubiniki də yoxdur. Pramoydu. Avtomat yoxdur, hə? Avtomatı da yoxdur, Rubinik də yoxdur. Yəni, əsas səbəb budur, hə? Əsas səbəb, bax,
Bunlardır. Mənim evimi yandırın. Baxa bilərsiniz, çəkə bilərsiniz. Yanan mebellərdə? Hə, yanan mebellərdən.